Bakıda 1 manatlıq taksilər kimi tanınan nəqliyyat vasitələrindən birinə müştəri kimi əyləşən Rima Hacıyeva sürücüdən əxlaqsız təklif aldığını iddia edib. O bu barədə öz sosial şəbəkə hesabında paylaşım edib. Məni və bir qoca kişini müştəri kimi götürdü. Dedi ki, kişini Şamaxınkada düşürüb geri qayıdacaq və başqa adamlar götürüb yoluna davam edəcək. Həmin kişi maşından düşəndən sonra bu dəfə də inşaatçılardan xüsusi sifarişlə adam götürəcəyini dedi. Məni Qurt Qapısı adlanan əraziyə apardı. Orada içi dolu çanta götürdü və başqa heç kim minmədi. Artıq təşvişə düşdüm və hara getdiyimizi soruşdum. Bir də baxdım ki, artıq Sədərək yolundayıq və maksimum sürətlə hərəkət edir. Rima Hacıyeva bildirib ki, bundan sonra taksi sürücüsü ona hədə qorxu gəlməyə başlayıb. Mənə əxlaqsız təklif və şantaj etdi. Anama zəng edib polisə xəbər ver deyərək qışqırdım. Bundan sonra məni gətirib 20 yanvarda düşürtdü və sürətlə oradan uzaqlaşdı. Biz də məlumatın doğru olub-olmadığını araşdırmaq məqsədi ilə Rima Hacıyeva ilə əlaqə saxlamağa çalışdıq. Təəssüf ki, paylaşımın müəllifini heç bir sosial şəbəkədə tapa bilmədik, amma yenə də adı çəkilən əraziyə yollanıb suallarımıza cavab almaq istədik. Xanım, o taksi sürücüsü olmayıb, yoldan gedən maşın olub, əl eləyib, binib çıxıb gedib. Gərək taksi üstündə olsun ki, o maşına minsin də. Taksi olmayan maşına niyə minir ki, o xanım? Bura elə bir yerdir ki, buradan hər yoldan keçən adam götürə bilir. Amma burada buranın öz maşınları var, işləyən maşınlar da. Onlar heç vaxt elə şey eləməlidir, öz iş yerində. Bəs insanlar belə hallar rastlaşan zaman kimə və hara müraciət etməlidirlər? Avtonəqliyyat üzrə ekspert Eldəniz Cəfərov bildirdi ki, mən düşünmürəm ki, taksidə və yaxud da ki, nəqliyyatın digər sahələrində hər hansı bir vətəndaşlar arasında problem yaşanırsa, bura əlavə bir tənzimləyici bir şirkətə və yaxud da ki, quruma ehtiyac var. Bunlara tamamilə heç bir ehtiyac yoxdur, heç bir əsas da yoxdur. Vətəndaş əgər ona sürücü tərəfindən problem yaşanıbsa, polisə də müraciət edə bilər, prokurorluğa da müraciət edə bilər, məhkəməyə də müraciət edə bilər. Rima Hacıyeva hadisə haqqında olan paylaşımında bunları da qeyd edib. Əmin ola bilərsiniz ki, o öz cəzasını artıqlaması ilə alacaq. Həmin şəxs tapılandan sonra şəxsən özüm üzbəyüz onunla bölmədə görüşəcəm. Qeyd edək ki, hadisə artıq Daxil İşlər Nazirliyi tərəfindən araşdırılır. Qəndab Məmmədova, Elgün Hümbətov, Baku TV.